Azərbaycan polisi daim öz şücayetiylə seçilib. Elə bugün baş verən hadisə, daha doğrusu qətlin qarşısının alınması bunu bir daha göstərdi. Sabunçu rayonunda bir nəfər 48 yaşlı qadını bıçaqla öldürməyə cəhd edib. Hadisə yerinin yaxınlığında olan Nizami rayon mühafizə idarəsinin əməkdaşı polis baş serjantı Fazil Məmmədov xanımın həyatını xilas edib. Əməkdaşımız Aytac Babayeva detalları araşdırıb, hadisə necə baş verib, cinayət təşəbbüsünün qarşısı necə alınıb, elə qəhrəman polisin dilindən eşidək. Sabunçu rayonu Bakıxanov dəmir yol stansiyasında baş verib. Bu dayanacaqda işə gedərkən avtobus gözləyən polis müfəttişi köməksiz qalan bir xanımın həyatını xilas eləyib. Hadisə saat 08:10 radələrində oldu. Bir qadın üstümə gəldi ki, cənab polis qardaş, xahiş edirəm, mənə kömək edin, bu kişi mənə imkan vermir. Həmin momentdə bir sportivli geyimli bir oğlan yaxınlaşdırmaq, qışqıra-qışqıra ki, ailə söhbətimizdir, sənliyi de sağı var. Mən də çəkdim bu tərəfə ki, yəni həm cəmaatla birdən xəsarət çəkər, həm də yaxşıdır. Buna dedim ki, sakit ol, sakit ol. Həmin momentdə sağa götürdüm, yaxasından tutdum, sağa götürəndən sonra dedim, sakit ol, araşdıraraq. Baxdım, yolun obrisi tərəfində ağ taksi var idi. Yolu keçib, mindirdim ikisində ağ taksiyaya, dedim, sursun 13-cü polis bölməsində. Polis bölməsinə aparıldıqdan sonra məlum olub ki, əli bıçaqlı naməlum şəxs həmin qadının oğludur. Ondan cinayət aləti olan bıçaq maddi sübut kimi götürülüb. Aparılan araşdırmalarla naməlum şəxsin 2021-ci ildən axtarışda olan, üzərində borc yükü olan 1992-ci il təvəllüdlü Şamil Şükürov olması müəyyən edilib. Hazırda faktla bağlı araşdırmalar aparılır. Aytac Babayeva, Əli Ələkbərov, ATV Xəbər.